Agro Express layihəsi çərçivəsində Rusiyaya növbəti yük qatarı göndərilib. Astara stansiyasının Agro Express sürətli yükdaşımalar marşrutuna daxil edilməsi ilə Şimal-Canub Beynəlxalq Nəqliyyat Dəhlizi Rusiya ilə Azərbaycan arasında qarşılıqlı ticarət əlaqələrinin genişləndirilməsinə əhəmiyyətli tövbə verir. Agro Express layihəsi Alyans Logistik Məhdud Məsuliyyətli Cəmiyyət və Rusiya Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin törəmə şirkəti olan RJD Logistika Səhmdar Cəmiyyəti tərəfindən Azərbaycan-Rusiya Biznes Şurasının, Rusiya İxrac Mərkəzi Səhmdar Cəmiyyətinin, Rosexim Bankın, Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin, Rusiya Dəmir Yollarının dəstəyi ilə həyata keçirilir. Agroexpress layihəsinin köməkliyi ilə Azərbaycan kənd təsərrüfatı məhsullarının digər Rusiya Federasiyasının bazarlarına çıxılmasına Agroexpressin böyük rolu vardır. Bu həm vaxt zamanında, həm qiymət zamanında sahibkarlara böyük dayaqdır. Cənub Şimal dəhlizi çox əhəmiyyətli bir dəhlizdir və Azərbaycan-Rusiya əlaqələrinin, iqtisadi əlaqələrinin möhkəmlənməsi üçün o cümlədən Azərbaycan istehsalçıları, Azərbaycan işgüzar adamları, traderları üçün əsasən də meyvə tərəvəzlə məşğul olan çox böyük bir imkan yaradan bir dəhlizdir və ona görə də biz bunun ikinci qatarı başladıq. İnşallah bu yaxınlarda biz üçüncü qatarımızı Bakı şəhərindən Abşeron Logistik Mərkəzindən göndərəcəyik. Qeyd edək ki, Agro Express, RJD Logistika və Rusiya İxrac Mərkəzi Səhmdar Cəmiyyətləri tərəfindən təqdim olunan iki ölkə arasında sürətli qatarların köməyi ilə yüklərin çatdırılmasına yönəlmiş xüsusi xidmətdir. Bu layihə effektiv şəkildə qurulmuş ixrac-idxal logistika sayəsində imkan verir ki, yüklərin çatdırılma müddəti qısaldılsın və nəqliyyat xərcləri azaldılsın.